Mikail Güleddinoğlu 2019-cu ilin 3-cü günündə, artıq yeni ilin 3-cü günündə gəldi ki, elə bərabər deyək ki, gəlmişik, gəlmişik. Axşamınız xeyir olsun, yeni iliniz mübarək olsun. Dəyərli tamaşaçılar, həm ekran vasitəsilə bizi izləyənlər, həm də 104 FM vasitəsilə bizi dinləyənlər və xüsusən bizi canlı-canlı izləməyə gələnlər. Burada elə tamaşaçılar var ki, düz 7 ildir ki, bax, bu səhnədə mən onlarla bərabər görüşürəm. Düz 7 ildir ki, onlarla o qədər biz doğmalaşmışıq, əziz olmuşuq ki. Və sizi də görəndə, hər birinizi görəndə mən elə bilirəm öz doğmamı görürəm, yaxınımı görürəm, əzizimi görürəm. Necəsiz? Yeni ildə özünüzü yaxşı hiss eləyirsiniz. Eşq olsun sizlərə. Və burada sevimli mahnının və öncə sevimli şov idi, indi sevimli mahnının həm kiçik yaşda olan tamaşaçıları var, yəni canlı-canlı izləməyə gələnlər, həm gənc nəsil var, həm orta nəsil var, həm də yaşlı nəsil var. Mən sizin qarşınızda baş əyirəm, Nəriman dayı. Və burada bizim hər bir tamaşaçımıza yaşından asılı olmayaraq böyük hörmətim var. Yeni iliniz mübarək olsun və mən xüsusən Elxanı yaxından göstərin. Elxan, yox, yox. Bu dəfə səni alqışlamayacaqsan, səni alqışlayacaqlar. Alqışlayaq Elxanı, çünki Elxanın da böyük zəhməti var. İlk sırada əyləşənlər, bizim əzizlərimiz, yaxınlarımız, hər biriniz yeni iliniz mübarək olsun deyirəm. Və bu gündə, yeni ilin 3-cü günündə Fərhad və Sevimli Mahnı İnstrumental Ansamblı ilə bərabər, dəyərli dəvətli qonaqlarımızla bərabər istəyirəm burada bir yeni il ab havası yaşadaq. Yaşadaq mı? Yaşadaq. Alqışlayaq. İlk qonağımızı dəvət edəcəm. Yolkamızı iri planda. Rejissorumuz iri planda göstərsin. Bəli, ilk qonağımız hamımızın sevimlisidir. Sevimli sənətkar. Manaf Ağayev gəlir. Mübarək, yeni ilin artıq 3-cü günü və özünüzü necə istəyirsiniz? Sevimli mahnı və yeni il. Çox sağ olun. Mən bütün Azərbaycan xalqın bayramını təbrik edirəm. Bayram hələ qutarmayıb, ayın 10-na kimi bayramdır. Sizə də çox dərin təşəkkürümü bildirəm ki, bayram günü bu millətlə bizi birləşdirib bir yerdirirsiniz. Bir daha bayramımız mübarək olsun. Təşəkkürlər, əyləşin və digər qonaqlarımızı dəvət eləyəcək, hazırda elə səhnəyə gəlişi ilə gürültülü alqışlar onsuz da mən tam əminəm ki, olacaq. Çünki o, Əflatun Qubadovdur. Xoş gəlmişsiniz, Əflatun müəllim. Səfa gətirmişsiniz, yeni iliniz mübarək olsun. Sağ olun, mən də təbrik eləyirəm. Bütün Azərbaycanımızın, bu dünya Azərbaycanlıların həmrəylik günü mübarək olsun. Bayramınız mübarək olsun. Var olun. Eşq olsun mənim. Digər qonağımızın mahnıları da populyardır. Özü də populyardır və sevimli mahnıda baxmayaraq ki, Manaf müəllim, Əflatun müəllim son zamanlar böyük bir fasilə verir sevimli mahnıya gəlməkdə. Bu da təbii ki, işlərdən irəli gəlir. Və digər qonağımız dəvət elədiyimiz məqamda hər dəfə gəlib və bu gün də gəlib. Əlikram Bayramov! Salamlar tamaşaçılarımızı. Yeni ilin mübarək olsun. Yeni ilin mübarək olsun. Bütün dünya Azərbaycanlıların həmrəlik günü münasibətini ürəkdən təbrik edirik. Sənət dostlarıma can sağlığı arzulayıram. Ürəyimizdə nə arzular var? İnşallah həyata keçsin sizlərə. Bol-bol sevgi, gözəl günlər. Həmşə gözəl gündə. Amin. Əyləş və digər qonağımız. Bugün ümumiyyətlə qonaqlarımız çoxdur, maşallah olsun. Və təbii ki, yeni ilimizi, yeni ilinizi təbrik eləməyə gələn sazlı sözlü həmşəki kimi qonağımız var. Və o da Aşıq Mübarizdir. Günaydın.
dünya Azərbaycanlarımızdan həmrəylik günü münasibəti ilə, xalqımızı yeni il münasibəti ilə təbrik edeyim. Və bütün sənət dostlarımı ürəkdən təbrik edeyim ailə üzvlərinizə, ailəmiz adından. Və Mikail, 2019-cu ildə hansı cavanlar evlənirsə, bax o cavanları ürəkdən təbrik edeyim. Təşəkkürlər, çox sağ ol. Və heç yubanmadan böyük bir təntəyə onsuz da başlamışıq. Elə ilk ifa ilə də başlayacaq. İş gəlişi ilə ifa da olmalıdır. Malah müəllimlə gözəl bir ifanı dinləyək. Buyurun. Həftəsində və ilk sevimli mahnı efirində gözəl bir ifa, amma bir ifa ilə doyulmaz ki. İkinci ifa da gəlsin mi? Gəlsin! Silen silen
aşigen bir güzene. Olunam yoluna kurban aşigen bir güzene. Bayılınam bir güzene. Vurgunam bir güzene. Aşigen bir güzene. Aşigen bir güzene, seviyorum ben denice. Aşigen bir güzene, bayılınan bir güzene, durgunan bir güzene. Aşigen bir güzene. Çok sağ olun Malak Bey'im. Eflatun Kuvadov, buyursun.
Teşekkürler. Yok, melek melek dedik, bunu bildik. Bəs niye xumar xumar demeyek? Deyek mi? Xumar xumar gelsin. Teşekkürler Rəfatın Qubadov. Çok sağ olun, var olun. Ve tabii ki, böyük bir təntənə bugün yaşayırıq. 2019-cu il, haftanın 4-cü günü ve yeni ilin 3-cü günü deyək. Değerli dostlarım, değerli kardeşlerim, ben sizleri de ansambl heyətini nəzərdə tuturam. Sizi de təbrik edirəm. 2015-ci il benim yadıma gelir, qış aylarından başlayaraq. Hər kəsin bir dar məqamı olur, bir dar anlar olur və bu anlarda məhz Fərhad, tufanı sonradan mən qoşdum ona, Fərhad Həsənov, mən Mikail Həsənova simsar oldu, dayaq oldu, bərabər olduq və yenidən sevimli mahnı adı ilə sizin qarşınıza gəldik. Məhz Fərhadın da bu işdə böyük əməyi var. Fərhad, təşəkkürlər, yeni ilin mübarək olsun deyirəm. Eləcə də bax, qarmon ifaçısı, hər dəfə mən bunu deyirəm, üz ağ eləyirlər. Bax, bu heyətin hər bir üzvü.
Məndən qonaqlarımız da razılaşar. Çünki istənilən burada sənətkar gələndə, istənilən müğənni gələndə mən tərəddüd eləmirəm. Bilirəm ki, burada Səyyad var, başda Fərhad Tufan olmaq şərti ilə burada Asif var, Yaşar var, Tural var, Xəyyan var, Zaur var və səs rejissorumuz Elman varsa, deməli, qəti qorxusu yoxdur. Bayramımız mübarək olsun, yeni ilimiz uğurlu olsun. Dostlar, bəli, digər qonaqlarımızı dəvət edəcəyik. Əlikram Bayramov, elə verişimiz başlayan məqamdan buradadır. Aşıq Mübariz, mənim əziz dostum. Və bir qonağımız var idi, mən demişdim, dedi ki, saat 9 tamamda oradayam. Veriliş saat 10-15 dəqiqə qalmış başlayır, 9-da orada olacam. İnanmadım. Dedim, yox, inanmıram. Ürəyimdə dedim, inanmıram. Dedi, yox, gələcəm. Dedim, yox, inanmıram. Sən həmişə gecikirsən aşıq telli kimi. Bəli, onda da belə bir, bilmirəm, o tellidən götürdü onu, yoxsa onda anadan gəlmə o xasiyyət var. Həmişə arzuları bilmirəm, çin eləyir yoxsa yox, mənim arzularımı çin eləməyib. Çünki mən həmişə arzulamışam ki, o tez gəlsin, o gec gəlib. Arzu Qarabağlını qarşılayaq. Ensembl da bilə-bilə musiqi vermədi. Dedi, o niyə gecikib? Yeni ilim, yox, yeni ilə bağlı elə eləməyib. Gördün, mikrofon var, mikrofon, danışma mikrofon var. Alqışları daha gür eləyək. Çox sağ olun, çox təşəkkür edirəm, Mikail, etmə belə. Mən qonaqlarımızı salamlayıram, gözəl musiqiçilərimizi salamlayıram. Yeni ilimiz mübarək olsun, dünya Azərbaycanlılarının, hər birinin ili uğurlu gəlsin, mübarək gəlsin. İnşallah xalqımıza toy, düyün, əmin amanlıq arz edirəm. Gördün necə özünü itirdin, bak gelişəndə belə olur. Əyləş, Arzu Qarabağlı, az sonra gözəl bir ifa gələsə. Digər qonaqlarımızı gözlətmək istəmirəm. Digər qonağımız elə sevimli mahnıdan daha çox sevdilər həmin sənətkarı. Daha çox qəbul etdi bizim tamaşaçılar. Baxmayaraq ki, onsuz da öz sözünü o səhnələrdə demişdi. Və öz sözünü deyərək ildən ilə, ildən ilə peşəkarcasına, hamının sevimlisinə çevrildi və Respublikanın əməkdar artisti oldu. Elnur Zeynalov gəlir. Xoş gəlmişsən, səfa gətirmişsən. Xoş gördük, Mikail qardaşım. Mən də sizi salamlayıram, gözəl musiqiçi dostlarımızı, sənətkarlarımızı, Arzu xanım sizlər salamlayıram və burada eləşən tamaşaçılarımızı salamlayıram və bizi televiziya vasitəsi izləyən bütün tamaşaçılarımızın hər birini salamlayıram. Bayramları mübarək olsun hər birini. Təşəkkürlər, Elnur. Çox sağ ol, bir daha xoş gəlmişsən. Əlikram Bayramov yerindən durur. Bəli. Gel! Gel buraya! Buyur Samir. Xoş gördük. Mən də bu gözəl axşamda hər birinizi salamlayıram və təzə iliniz mübarək olsun deyirəm. Əlkiram Bayramova, alqışlar gəlsin mi? Gördün nə dedi? Təşəkkürlər, əyləş, əyləş və təbii ki... Əgər icazə verirsə, əyləşim onu görürəm. Əlbəttə, əyləş, əyləş və Əlikram Bayramova buradadırsa, gözəl ifalar gəlsin. Gəlsin. Gəlsin, alqışlar.
Neşran Bayramov. İkinci ifa, ikinci de ifa gelsin. Bəli, gelsin, gelsin. Ama alkışlardan sonra. Teşekkürler, çok sağ olun, var olun. Teşekkür. Bəli, bəli, buyurun, buyurun. Mən bilirəm ki, bir eşənliyindən çıxaraq bura gəlmişsiniz. Teşekkürler gəlişiniz üçün. Və təbii ki, davam edirik. Mən verişimizin sponsorları haqqında. Əlişiran müəllim, sağ olun. Sponsorlarımız haqqında, sağ olun, sağ olun. Sponsorlarımız haqqında söhbət açmaq istəyirəm. Amma sponsorlara keçid almadan öncə, mən onu vurgulayım ki, istər sponsorlar haqqında, istərsə də ümumi verilişin gedişatı haqqında mən verilişə gəlmədən öncə bütün bu işlərlə bizim kollektiv məşğul olur. Və mən sonda gəlirəm və bugün də bu bayram efirində, bu axşam efirə gələndə, bax bu, yenə bu səhnənin hansı ki dekabr ayının 5-də bu səhnəni Elvin Kərimov yenə hazırlatmışdı və bugün də yeni il münasibəti ilə hazırlatdırıb. Elvin, səni onsuz da arada göstərirlər, amma istəyirəm yenə gəl səni göstərsinlər, amma bu dəfə iri planda.
Elvin Kerimov. Düz bu il 16. il oldu da. Bu il 16. ilə keçid aldı. Yoxsa 15, 16. 16. ilə keçid aldı ki, Elvinlə mən bərabərəm. Və sözsüz ki, mən bilsəydim sənə dəvət edəndə bir stul gətirərdim. Eşq olsun. Bunun boyuna nə düşür? Qurban düşür. Eşq olsun deyirəm, Elvin. Yeni ilin mübarək olsun. Bəli, bütün heyətin bayramı mübarək olsun. Operatorlar, rejissorumuz Fərhad, səs rejissorumuz, hər bir kəs böyük əziyyət çəkir bu verilişin üzərində. Hamımızın bayramı mübarək olsun. Və bu məqamda, dediyim kimi, keçid alırıq, verilişimizin baş sponsoru Saloğludur. Bayramları mübarək olsun. Saloğlu, Mebel, Ulduz 1441 müştəri xidməti ilə əlaqə saxlasa, siz görəcəksiniz ki, 2019-cu ildə Saloğlu sizə nələr təklif edir. İki qat kampaniya. Bu birincisini deyim ki, iki qat kampaniya nə aiddir? Deməli, birincisi, yəni ikisi birində olan bir kampaniyadır. Yəni, birincisi odur ki, siz onsuz da indirimdə olan bütün mebelləri bir də ümumi aldıqdan sonra bir daha indirim əldə eləyəcəksiniz üzərində. İkinci odur ki, Inter künc divan dəsti var. Siz həmin künc divan dəstini aldıqdan sonra sizə qonaq dəsti hədiyyə verilir. Qonaq dəsti, təsəvvür eləyin, gözəl bir kampaniyadır. Bundan sabahı çox almaq, çox da qazandıracaq, deyir Saloğlu. 60%-dək indirimə əlavə olaraq həm də 3.000-5.000 AZN alış-veriş olarsa 3.5, 5.000-8.000 olarsa 5.8, 8.000-10.000 manat dəyərində alış-veriş olarsa 8%, 10.000 manat dəyərində alış-veriş olarsa onda 60%-dən əlavə 10% indirim vəd edir, daha doğrusu təklif edir sizə Saloğlu. Bir daha alqışlayaq Saloğlunu. Digər təşəkkürümü bildirirəm QX-ə. QX məişət avadanlığı içərisində bir nömrədir. Bayramları mübarək olsun İnci kollektivinin və eyni zamanda İnci kollektivinə aid olan, İnci Holdingə aid olan QX bizə nə vəd edir? Yəni, QX-in bütün məişət avadanlığı bilirsiniz ki, enerjiyə qənaət eləyir. Bundan sabah istər ütülər, istər çaydanlar, istər feynlər, istər şirə çəkənlər var, tosterlər var ki, tostoranlar dediyim kimi var ki, bax, gördüyünüz üzərində 3 il, 1 il yazılan zəmanətə baxmayaraq, əldən yerə düşüb qırılmazsa bir ömür boyu sizin üçün çalışacaq. Digər təşəkkürümü bildirirəm, Fitazol, bəli, Fitazol siropu və kapsulu. Ürək bulanma olmasın təbii ki, dərd azar, amma ürək bulanma olarsa, dəri solğunlaşması olarsa, bu bəzən bağırsaq qurduları səbəbindən yaranır. Ona görə də bu məqamda sizin köməyinizə Fitazol, qurd əleyhinə kapsulu və yaxud da siropu çatacaq. Təbii tərkibdəndir, təbii tərkibdə olduğu üçün bir yaşdan yuxarı uşaqlara da təqdim etmək olar. Necə? Buyurun, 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 zəhmət olmasın. Deyirəm, o dərmanın bir-iki adam var, ona belə qurtları təmizləyirsiniz. Yox, mən ötən veriliş dedim axı, bircə dəqiqə. Ötən veriliş dedim ki, bu xəstəliklə bağlı olandır, yəni bağırsaq qurtları varsa, o qurtlu adamlar ki var, onları heç xlor da təmizləməz. Bəli. Ləzzət elədi mübarizə, mübariz deyəsən, çox çəkmirsən. Çox çəkmirsən onların əlindən. Ev yox, bugün yeni il. Yeni ilə bağlı, istəmirəm o məqamlara toxunaq, gələn verilişdə, bəli, yadımda saxlayıram, sual verəcəm. Hə, Samir? Olar. Bir rəmi sən də çəkmirsən. Çox çəkmirəm. Özü də bir məsələni də deyim. Çox çəkmirəm. Sözsüz ki, Samirlə də, digər qonaqlarımızla da mən illərdir eyni zamanda dostluq eləyirəm. Mən hələ indinə qədər Samir qədər sıxışdırılan, belə, gəh saytlarda, gəh internetdə, yəni mən belə bir müğənni görməmişəm. Dözmək lazım idi, amma şükür olsun Allahın hindi yaxşı. Amma mən dedim sənə döz. Sən də Fərhad da dedi, mən də dözdüm. Bəli, davam edirik və digər sponsorumuz Platin Pərdədir. Platin Pərdə olmalıdır hər evdə. Ona görə ki, yeni ilinlə bağlı yanvar ayının sonuna qədər, bu ayın sonuna qədər bir kampaniya davam edir. Hansı ki, yeni ilə qədər idi, yəni 2009-a qədər, amma artıq belə bir məlumat var ki, yanvar ayının sonuna qədər siz platin pərdədən pərdə alsaz, təbii ki, münasib qiymətədir. Üzərində, pərdənin üzərində olan
aksesuarlar sizə yeni il hədiyəsi kimi təqdim olunacaq. Digər təşəkkürüm gəlir saç düzümünə görə Usta Eminə. Deluxe salonda çalışır Usta Emin. Sağ olsun, var olsun. İllərdir Usta Emin də mənlə bərabərdir. Yeni ilin mübarək olsun Usta. Bir daha vurğulayım. Deluxe salonda çalışır Usta Emin. Bəli, sponsorlara təşəkkürlərimiz bitdi. Amma bugün xüsusi bir bəzək var. Yeni il ab havası var. Ona görə də bu ab havanı bizə yaşatdıqları üçün, sizə yaşatdıqları üçün... Bax, gözəl görürsünüz, yolkamız necədir? Əla, əla, super deyirlər. Mən təşəkkürümü bildirirəm Axçiçəyim Gül Salonuna. Sözsüz ki, Elnur dostumuza var olsun, sağ olsun deyirəm. Elnurun da ümumi bütün Axçiçəyim kollektivinin bayramı mübarək olsun.
Teşekkürler mübariz. Bir daha bayramın mübarek olsun Mehmet'cim. Teşekkürler Fərhad Tufan. Hazırda dəvət eləyəcəyim sənətkarı hamı sevir. Çünki ifası baldı, sənəti baldı. Tamaşaçılar da deyir ki, özü də baldı. Bəli, Baloğlan Əşrafov, Respublikanın əməkdar artisti. Hoş gelmişsiniz Baloğlan müəllim. Səfa gətirmişsiniz. Buyurun. Çox sağ olun. Təşəkkür edirəm. Biz çox gözəl bir gün yaşayırıq. Bütün dünyada olan Azərbaycanlıları təbrik edirəm. Həmrəyli günüdür. Bir də yeni il münasibətindən sizin hamınızı ürəkdən təbrik edirəm. Və sizlərdən bir arzum budur ki, Mikail, təzə ildə sənin bu, yəni, tamaşaçı zalın ağzına qədər dolsun və axırda yer axtarasın. Təşəkkürlər. Çox sağ olun. Buyurun. Buyurun. Kürsüdə eləşin. Və sözsüz ki, digər qonaqlarımızı da mən dəvət eləmək istəyirəm. Və bugün ilk dəfədir ki, yəni yeni ildə, onsuz da səs salmışdı hər tərəfə. O nə edim mən dili bimar, məni sevmir o gözəl yar. Bəli, Tərlan Novxarlı gəlir. Bugün qonağımızdır. Əyləş, Tərlan, əyləş, əyləş və o danışma mikrofonu Tərlana təqdim eləyək. Bir salamla. Mən də salamlayıram bütün Azərbaycan xalqını, bizi izləyən hər bir kəsi, sizi izləyən hər bir kəsi, qonaqlarınızı salamlayıram. Allah 2019-cu ili bizim üçün uğurlu, düşərli qərar versin. İnşallah Allah nəsib eləsin, işğal olmuş torpaqlarımızda qeyd eləyək bundan sonra gələn bayramlarımızı. Və Azərbaycanlıların həmrəyli günü münasibəti ilə əsas bizdə iki bayramda da, həm yeni il, həm həmrəyli günümüz. Yəni bu iki bayram münasibəti ilə bütün dünya Azərbaycanlılarını təbrik edirəm. Allah hər bir kəsin işini uğurlu xeyirli eləsin. Amin, amin. Və Elnur Zeynalov, Azərbaycan Respublikasının əməkdar artisti. Siz gəlin, gəlin bura. Suretin
Dəvət edəcəyik. Sözsüz ki, bizim verilişdə də olub və bugün də Baloğlan müəllim də, belə deyək, Baloğlan müəllimin tələbəsi də şey olarmı? Yəni, Baloğlan müəllimin yerlisi. Amma tələbəsi də olur, amma siz istəmədən də onsa sizə qulaq asıb tələbə adını özlərində qazanırlar ki, mən Baloğlan müəllimin tələbəsiyəm. Şahin Ağayev gəlir alqışlarımızla. Məddin Əhədov gəlsin. Elmar Qədimovu da dəvət edəyək alqışlarımızla. Sakı seni-seniyə gəlmişdin sən yoxsa? Yox. Nəsə belə elədin girişdə? Yox, qadan. Yox, yoxsa uddun? Uddun. Yaxşı, araşdıraram onu. Baloğlan müəllimin bir təklifi var. İstəyi daha doğrusu, istəyi var. Mən onu da onu vurğulayacaqdım. Onu da vurğuladım. Aha, deməli, Baloğlan müəllim vurğulayır ki, çünki bilirsiniz ki, Arzu Qarabağlı Baloğlan müəllimin, təbii ki, icazəsi ilə o mahnını, yoxsa icazəsiz olub Baloğlan müəllim? Mən həmişə arzu eləmişəm ki, kim mənim yazdığım, bəstələdiyim mahnıları məndən yaxşı oxsa, ona halal eləyərəm. Hələlik Azərbaycanda bir dənə xanım müğənni, Arzu xanımdır ki, mən ona... Yəni, mənim oxuduğum mahnını məndən yaxşı oxuyub. Estağfurullah, estağfurullah, sizdən yaxşı oxuya bilmərəm. Baloğlan müəllim, bu nə açıqlamaydı? Sizdən yaxşı oxuya bilmərəm, Baloğlan müəllim. Can. Baloğlan müəllim xoşuna gəlir, onda həmin ifa, o itən eşqin manısı səslənəcək. Səslənəcək, amma istəyirəm növbəti bir ifanı eşidək. Bayaqdan mahnılar eşidirik, amma indi də musiqili meyxana eşitsək necə olar? Tərlan Noxanlıdan gəlir gözəl bir ifa, o məşhur.
Yeni ilin mübarək olsun. Təşəkkür ki, dəvətimizi qəbul etdin, gəldin. Çox sağ ol, var ol. Yeni ilin...
Təbriklər, Samir biləsi var. Arzu Qarabağlı. Arzu Qarabağlının repertuarında bir çox mahnılar var. Amma təbii ki, bugün böyük sənətkarımız Baloğlan Əşrəfovun istəyi ilə, arzusu ilə, təbii ki, Arzu Qarabağlı Baloğlan Əşrəfov repertuarının oxuduğu İtən Eşqin mahnısını məhz yeni ildə, 2019-cu ildə sevimli mahnıda ifa edəcək. Özdə Baloğlan müəllimin qarşısında. Çalın.
Teşekkürler. Çok sağ olun, var olun. Güzel bir ifa. Tabii ki Baloğlan müəllim də böyük rəğbətlə bayaq da söylədi ki, biraz bundan öncə çox mahnıları ifa olunub o repertuardan Baloğlan müəllimin. Amma yeganə arzu Qarabağlıdır ki, mahnını Baloğlan müəllim sizin dilinizdən deyir ama dediniz ki, məndən də yaxşı ifa eləyib. Bəli, eşq olsun deyirəm. Davam eləyək. Davam eləyirik mi? Davam eləyək. Növbəti bir ifa Baloğlan müəllim. Nəhayət sizdən gəlsin. Bayaqdan bütün tamaşaçılar sizdən ifa gözləyirlər. Buyurun. Kəmərindən bulut kimi doğmuşam, sevib sevənlər üçün doğmuşam. Nə zamandır unutmuşam özümü, hamının halına yanan olmuşam. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Bir giləyim olmayıbdır bəxtimə, Tanrıdan razıyam öz qismətimə. Məni sevənlərə də can demişəm, hər zaman sadiq olmuşam əhdimə. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Demirəm ki, qəmlənərəm, ağlaram, ümidimi xoş günlərə bağlaram. Mən hələ bu dünyadan bezməmişəm, ulaq kimi, dəniz kimi çalaram. Niyə hama mənə bir qana olur, görənlər deyir ki, divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki, divana olur. Bir giləyim olmayıbdır bəxtimə, Tanrıdan razıyam öz qismətimə. Məni sevənlərə də can demişəm, hər zaman sadiq olmuşam əhdimə. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Bir giləyim olmayıbdır bəxtimə, Tanrıdan razıyam öz qismətimə. Məni sevənlərə də can demişəm, hər zaman sadiq olmuşam əhdimə. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hama mənə bir qana olur, görənlər deyir ki divana olur. Niyə hamı mənə bir qana olur, görənlər deyir ki divana olur. Teşekkürler, teşekkürler. Buyurun. Görürəm, biraz gənc nəslin nümayəndələri də var. Yəni, Azərbaycan xalqını
həmişə toy yaraşır. Gəlin gedən qızlar Allah onlara can sağlığı versin. İstəyirəm keçən ili, yəni 18-ci ildə ən çox səslənən el şənliklərində səslənən Gəlin köçər. Gəlin köçər yar yar gəlin. Bugün bezemişsen ağ libasın, bugün ey bezemişsen ağ libasın, bir evden bir eve gelin köçürsen. Bugün son koyarak, bugün son koyarak kız adasına üzüp subayla. Ana su atacak arhanga seni, ana su atacak arhanga senin, gidersen öz evin ocağın olacak. Yarını sevmeye geniş yüreğin, körpe beslemeye kucağın olacak. Aşık diğer yar yar, donun biçer yar yar. Gedər vaxtı vədəsi, gəlin köçər yar yar.
Teşekkürler, teşekkürler. Çok sağ olun. Eyleşin, eyleşin. Baloğlan müəllim. Teşekkürler Şahin Ağayev. Çok sağ ol. Növbəti bir ifa da təbii ki, elə ciddi niyə dayanmışsan ki? Yani sən əslində belə deyilsən. Özün hər dəfə gələndə elə ekrana baxırsan. Elə belə bax. Güyə mematidir. Yox sən də oradan niyə elə baxırsan? Olanım budur qardaş. Necə? Olanım budur mənim qardaş. Yox sən belə danışmırsan. Olanım budur qardaş. Sən axı bir real həyatda belə danışmırsan. İki ay ol qadan alır. Nətər danışıram sən? Gəlir dəyişir. Aa, bəli. Nədir başa düşmədim. Nə deməkdir də o? Əsəbləşdirmə də mən onda. Hə, yox, canlı oxuyacaqsan özdə. Canlı. Canlı. Bəli. Mən. Oxsun. Ona görə də bu mikrofonu qoy. Bir dəqiqə deyəm, bir dəqiqə sənə qurban. Mən dəvəsi ölmüş ərəbəmdə dözərəm ərz olma, problem yox. Sən dəvə də saxlayırdın? Bundan sonra saxlayacağam Cabir əmi oğlumdan, sağ ol. Hə, indi də gəl ki, tapşırmışdı kim? Bircə dəqiqə. Bircə o nə deməkdir? Bircə dəqiqə nə dedi?
Kim, kim bizə de sakin. Cabir əmmi oğlu ilə. Yox, mikrofona dönə. Cabir əmmi o. Yox, bildimi o cümlənin ortasında o neydi? Tez bazar girdin. Dəvə saxlamağa da mən təknətər saxlayım dəvələri, qardaş. Cabir kimdir? Cabir, dur ayağa qalq. Ayağa qalq. Dəvə saxlayırsan. Arzuman qardaşın da köməkləyir. Saxlamaq fikrim var. Yox. O da yoxdur da fikri. Yoxdur. Bəli, gəlsin növbətə verim. Həmişək kimi, sağ ol əmmi. Sağ ol. Yeah.
Teşekkürler. Bəli, gözəl canlı ifa. Həmişə sən canlı ifa eləmişsən. Ona görə də bugün Elmar, səndən canlı ifa istədim. Amma fikrin ayrı idi. Görsən nətər oxuyurlar, qardaş. Necə oxuyurlar? Bircə dəqiqə. Yenə başladı bu. Necə oxuyurlar? Canlı oxuyurlar. Canlı ansambul. Səyyad qardaşım. Fərhad qardaşım. Sizə demirəm. Deyirsən ki, görsən. Yox, bircə deyirsən, görsən necə oxuyurlar. Necə oxudun ki? Nətər? Eşq olsun. Əyləş. Əyləş. Sən bir də məndən soruş necə oxudun. Davam edirik. Gözəl ifalar yenə səslənəcək. Amma istəyirəm verilişimizin baş sponsoru Saloğluya dərin təşəkkürlərimizi bildirək. Saloğlu haqqında bilirsiniz ki, Ulduz 14.41 müştərək xidmətinə əlaqə saxlasaz, yeni il kampaniyası ilə bağlı məlumatı alacaqsınız. Eyni zamanda mən də vurğulayım ki, çox almaq çox qazandıracaq deyir Saloğlu. 60%-dək endirmə əlavə olaraq 3000-5000 AZEYN alışveriş olarsa 3,5, 5000-8000 AZEYN olarsa 5,8, 8000-1 10000 AZEYN olarsa 8, 10000 AZEYN-dən çox alışveriş olarsa 10% endirim əldə edəcəksiniz. 60% endirimə əlavə olaraq. Digər təşəkkürümüz QX-ədir. QX illərdir bizlərlə bərabərdir. Məşəf avadanlığı içərisində bir nömrədir QX. Çünki enerjiyə qənaət eləyir. Eyni zamanda sizin üçün bir ömür boyu çalışa biləcək qədər keyfiyyətə malikdir. Digər təşəkkürüm gəlir Platin Pərdəyə. Platin Pərdə olmalıdır hər evdə. Yeni il kampaniyası davam edir. Platin Pərdədə alacağınız hər bir pərdənin üzərində olan aksesuar sizə hədiyə kimi təqdim ediləcək. Fitazol siropu və kapsulu sizin köməyinizə o zaman çatacaq ki, əgər olmasın dərd azar, narahatçılıq olarsa, yəni ürək bulanma olursa bəzən, dərinin sorğunlaşması olursa, bu bağırsaq qurları səbəbindən yarana bilir bəzən. Odur ki, fitazol kapsulu və siropundan qəbul eləmək lazımdır. Özü də bir yaşdan yuxarı uşaqlara da vermək olar. Çünki tərkibi tam təbiidir. Odur ki, yararlana bilərsiniz. Digər təşəkkürüm gəlir Usta Emin'ə. Deyruq salonda çalışan Usta Emin. Saç düzümünə görə illərdir mən bu təşəkkürümü bildirirəm və 2009-cu ilin ilk həftəsində də təşəkkürlər Emin deyirəm. Sağ olsun Emin və gözəl bir ifa səslənəcək. Bəli, səslənmədən öncə mən onu da vurgulayım ki, axçəyim var olsun. Çünki axçəyim gül salonunun sayəsində, amma alqışlar eşidə axçəyimin şərəfinə. Belə yeni il havası yaşadıb, bizim üçün burada yaradıb daha doğrusu. Təşəkkürlər Elnur dostumuza, qardaşımıza var olsun deyirəm. Bütün heyəti salamlayıram və burada məhz Elvinin, belə deyək də, təklifi ilə bu şarları bizə Zaur dostumuz təşkil edib. Zaur, təşəkkürlər, sağ ol, var ol deyirəm Zaura. Bəli, növbəti bir ifa Elməddin Əhədovdan səslənəcək. Gəlsin. Bəkar mənim, çox sağ olun. Mən də Azərbaycan xalqımızı yeni il münasibəti ilə təbrik edirəm. Hər birimizə bu yeni ilimiz düşərli olsun. Çox sağ olun, təşəkkür edirik. Mən səni indi də görəndə inan Gözümdə yaş dolur, bədənimdə qan Könlümü vermişdim, ey vəfasız sənə bir zaman Könüldən qiymətli yenə verəydim Sən mənim eşqimi Ürəkdən qiymətli Yenə bir əydir